Erməni politoloq Giqam Nazaryan keçirdiyi mətbuat konfransında bildirib ki, Azərbaycanla Ermənistan silahlı qüvvələri arasındakı hərbi toqquşmalar zamanı Lələtəpə əməliyyatı onlar üçün əsl cəhənnəm olub. Kaliber AS bu barədə Ermənistan kütləvi informasiya vasitələrinə istinadən məlumat verir. Bizim 650 nəfər itkimiz oldu. Döyüş meydanında 44 tankımızdan 42-sini itirdik deyə Giqam Nazaryan bildirib. Qeyd edək ki, Lələtəpə əməliyyatı dedikdə Erməni politoloq 2020-ci ilin payızında 44 günlük müharibə zamanı erməni hərbiçilərin eyni adlı yüksəkliyi nəzarətə götürmək cəhdini nəzərdə tutur. Erməni ordusuna hücum əmrini ölkənin baş naziri Nikol Paşinyan vermişdi. Bununla o, Serj Sarkisyanın Ermənistan Respublikasının prezidenti olduğu 2016-cı ilin aprelində Azərbaycan Silahlı Qüvvələri tərəfindən azad edilmiş ərazini yenidən işğal edə biləcəyinə ümid edirdi.